kanala abunə olduqdan sonra çox sürətli şəkildə yeni videolardan xəbərdar olmaq üçün bildirişləri aktiv etməyiniz məsləhətdir. Salam dostlar, bu gün də sizinlə bir öyrətici video ilə bərabəram. Neçə zamandır məndən bəzi insanların istədiyi CS:GO Warzone necə crack yüklənir? Onu göstərəcəm ə necə pulsuz şəkildə onlayn oynaya bilərik onu göstərəcəm və ə, ilk öncə uşaqlar daxil oluluq Google-a. Google-da CS:GO Warzone, yəni W-ni yazırıq. Warzone yazıb enter düyməna vururuq. Və qarşımıza ilk ə, çıxan ə, sayta daxil oluluq. Bu saytı yenə də ə, videonun açıqlama qismində görə bilərsiniz dostlar. Amma yenə də xatırladıram, ə, tapa bilməyənlər belə də tapa bilər. Bəli dostlar. Gördüyünüz kimi sayt belə bir gözəl, keyfiyyətli bir saytdır. Həqiqətən gözəl yaradıblar. Və içərisində nələr olduğunu yazılıb. Buhar oyunu, 100 təmiz soyğun, nə bilim nə. Ə, demək olar ki, bütün silahlar, ə, sizin orijinal sistemdən ala bilmədiyiniz bütün skinlər, hər bir şey ə, bu oyunun içərisində mövcuddur. Oyunu ilk yüklədiyiniz anda torrent şəklində yükləyəcəksiniz. Torrent şəklində yükləyərkən ə, oyun 1.4 GB olacaq və ə, sonradan ə, oyunu tutalım ki, yüklədik, mən artıq yükləmişəm. Oyunu yüklədikdən sonra uşaqlar ə, torrent şəklində yüklənəcək. Torrent proqramı ilə yükləyəcəksiniz. Yüklədikdən sonra ə, oyunu qurmaq gələcək. Oyunu ə, belə göstərək sizə. Oyunu ə qurduqdan sonra oyunlar seçməsini açaq. Counter Strike Global Offensive Warzone fayl məkanını açıram. Ə, sizə tam olaraq göstərirəm ki, məsələn tutaq ki, bura qurduq və CS:GO-nu çalışdırıram. Ə, uşaqlar salışdırıram ki qarşınıza nələr çıxacaq ona baxasız. Qurulumu etdikdən sonra kompüterinizə yüklədikdən sonra launcher-ı işə salışdırmaq lazımdır ə, və işə salışdırdıqdan sonra nələr etmək lazımdır onu sizə göstərəcəm. Əsas məsələ də oradır, yəni çox insan ə, orada ilişir. Orda belə söyləyim, gördüyünüz kimi uşaqlar açılır, biraz gec açıla bilər, sizdə də belə olacaq ə bizim bandicam ayarlarımızı da yuxarıda gördüyünüz i işarəsindən ə, öyrənə bilərsiz bandicam donmama ayarlarını və belə videoların çox gələcək çünki oyunçu qardaşlarımın istəyirəm ə, daha yaxşı oynasınlar və uşaqlar ə, gəldi ə, launcher açıldı və uşaqlar sizdə ilk ə, öncə belə olacaq update verify game Ə, oyunu ə, onayla bir də update, yəni güncəllə. İlk öncə update vurursunuz, mən də vuracağam indi. Uşaqlara update vurursuz, sizdə 14 GB ə, oyun güncəllənməlidir. Oyun güncəlləndikdən sonra verify game-i vurursuz, Steam güncəllənsin. Amma oyuna daxil olarkən Steam-i bağlayın. Ola bilsin ki, əsl Steam-lə, orijinal Steam-dən çaxışsınlar bir-birilə və Antivirus proqramınızı bağlamağı unutmayın. Bunu da sizə çatdırım və playə vurduqdan sonra oyun necə olacaq? E, i̇ndi bir azdan onu da sizə göstərəcəm. Yəni video, videonu kəsmək zorundayam ki, oyun biraz gec açılır. E, update də vurduğum gördüyünüz kimi biraz e, sorun ola bilər. E, yəni məndə onun update idi. Eee, indi isə sizə oyun e, içərisində necədir, e, necə oynayacaqsınız e, onlayn onu göstərəcəm. E, deməli dostlar artıq oyundayıq ə bəs sizə göstərmək istəyirəm oyunda ə, necə topluluk sürücülərində oynamaq olar. Birinci ə, botlarla çevrimdışı göstərmək istəyirəm. Mənim kanalımda həmin videolar var. İstəsəz i işarəsindən yenə deyirəm ə, yuxarıda kartlar bölümündən daxil ola bilərsiniz. Bir də videonun sonluğunda outrudan baxa bilərsiniz videolarımıza və kanalımız 1000 abunəyə yaxınlaşır və sizin dəstəyinizlə ə, istəyirəm ki ə, kanala abunə olasınız. Əgər video xoşunuza gəldisə və topluq sunucularının daxil olduğu uşaqlar və buradan interneti seçirib çünki internetdə daha çoxdur. Ə, Bu günlər nədəsə sunucular biraz gec açılıb uşaqlar gördüyünüz kimi, amma gecəyə doğru daha çox sunucu gəlir bura. Məndə favorilər qismi var, orada oynadığım ən çox oyunlardır. Və yalançı çıxmayım deyə uşaqlar onlardan birinə daxil olmaq istəyirəm sizin gözlərinizin önündəki sonra yalançı çıxmayım və burdan birini çəkək. Uf, sağ seçdim amma əb yoxdu. Yəni istədiyim serverə girmədim amma hər dəyisə onlayn oynamaq olar. Deməli Battlefield. Aha. Mən inşallah oynayacağam. Oynamışam. Yəni bu oyunlar güncəllənməlidir. Aha. Yəni yadıma düşdü. Hə, offline gördüyünüz kimi yazılıb. Ə o oyunun şam yani videoları ə, mənim kanalımda var, mövcuddur. Yəni bu yalan deyil. Bunu ə, bəzi YouTuberlar da oynayıb, yani gördümüşü videosunda çəkiblər. Sadəcə yüklənməklərini necə yükləmək olar, onu başa salmayıblar. Ə, o həmin videoları da görə bilərsiz. Oyunun açılmama səbəbi isə ə oyunun güncəllənməli olmasıdır. Bəyəxilə başa saldığım kimi, oyun 1 həftədən bir güncəllənir bu botlara qarşıdır bu. Ə, nə nə tərdiyim, hiylə edənlərə qarşıdır ki, həmin insanlar hiylə etməsinlər. Ə, dostlar, videonun xoşunuzdursa, videonu bəyənməyi və paylaşmağı unutmayın dostlarınızla, cə dostlarınızla birlikdə oynayasınız oyunu və ə, Dədim ki, məcəllə videodan xoşunuza gəldisə, ə, kanalımıza gedib abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, görüşməzlik.